Rus qoşunlarının daxil olması ilə erməni terrorçularının ərazimizi tərk eləməsi ilə bağlı bir mənalı müddəa var. Bir mənalı. Hamımız bilirik ki, orada 20 minə yaxın erməni əsgəri var, erməni terrorçusu var. Onların da baş terrorçusu Arayik Arusunyandır. Niyə bu məsələ barədə bizim ölkənin rəhbəri danışmır? Niyə bunu dilə gətirmir? Niyə bunun PR-ını qurmur? Hər şeyi hamıdan yaxşı bilmələrinə rəğmən orduda tərtər cinayəti var. Torpağımız ermənilərin işğalındadır bu günləri də. 30 ildən sonra bu hakimiyyətin xidməti nəticəsində, dırnaqarası xidməti nəticəsində ərazilərimiz yenidən işğal olunur, Rus qoşunları gəlib. Bir qandara xəbər də verim ictimaiyyətimizə ki, artıq ruslar modul tipli kazarmalardan daş tipli kazarmalara keçirlər. Səhv etməmsə Əsgəran rayonunun ərazisində artıq fundamental kazarmalar tikilir. Yəni daimi dislokasiya. Uzun müddətli olacaqlar. Hə, yəni bu 5 aydan sonra, 5 ildən sonra bu ruslar gedəcəklər, bəyanatını verən o məsuliyyətsiz hakimiyyətdən yallanan o dırnaqarası müxaliflər də bilsinlər ki, ruslar burada kök salırlar Azərbaycan torpaqlarında. Biz hamımız bilməliyik ki, Azərbaycan torpaqları işğal altındadır, kimin nə deməsindən asılı olmayaraq. Mən bunu deyirəm ki, Azərbaycanın ərazi bütövlüyü bərpa edilməyib. Bunu mən deyirəm, arxasından da nida işarəsi vururam. Azərbaycanın dövlət orqanları, əgər ərazilərimizə gedə bilmirlərsə, Azərbaycanın dövlət başçıları, dövlət rəhbərlərində olan şəxslər, əgər Şuşaya, işğaldan azad olunmuş ərazilərimizə, Rusun və Ermənin icazəsi ilə gedirlərsə, əlbəttə ki, bu bizi narahat eləyir və narahat etməlidir də, Azərbaycan hakimiyyətinin verdiyi bəyanatlara inanmamalıdır ki, Azərbaycan hakimiyyəti çıxır deyir ki, ölkədə demokratik seçkilər keçirilib. Bunu Prezident Əliyev şəxsən parlamentin, indi ona parlament demək olarsa, 9 fevral 2020-ci seçkilərindən sonra parlamentin ilk iclasında dedi ki, ölkədə demokratik seçkilər keçirilib. Bəli. Hamımız da bilirik ki, ölkədə bir dairədə belə demokratik seçki keçirilmir. Yəni, mən onlara heç bir halda sülh məramlıq adı vermərəm, çünki bu adamlar sülh məramı ilə ora daxil olmayıblar. Zorla gələn qüvvəni, qanunu əsası olmayan qüvvəni necə biz sülh məramlı adlandıra bilərik? Necə biz o qüvvəyə sülh məramlı qüvvə deyə bilərik? Bu işğalçı qüvvələrdir mənim qavramımda. Azərbaycan Respublikasının qanunvericiliyi bu silahlı qüvvələrin Azərbaycan ərazisində yerləşməsi üçün hər hansı bir ad altında eyni zamanda beynəlxalq öhdəliklər və beynəlxalq hüquqi münasibətləri tənzimləyən hüquqi sənədlərin içərisində heç bir müddəa Azərbaycan ərazisində Rus qoşunlarının olmasına sülh məramlı statusunu vermir, nəzərdə tutmur, ehtiva etmir. Mən bir şey demək istəyirəm ki, Azərbaycan xalqı korrupsiyaya, neft oğurluğuna, hakimiyyətin özbaşınalığına, regionçuluğuna, ədalətsizliyinə, ölkəni dağıtmasına, işsizliyinə susar. Amma bu millət müstəqilliyin itməsinə, suverenliyin təhdid edilməsinə, dövlətin gələcəyinin sual altına düşməsinə susmayacaq. Bunu hamı bilsin. Azərbaycan torpaqları bu günləri bu hakimiyyət tərəfindən işğal etdirilib. 30 ildən sonra Azərbaycan ərazilərinə Rus qoşunları işğalçı qoşunlar kimi daxil olub. Xocalı faciəsini, 20 yanvar faciəsini törətmiş qanlı ordu bu günləri Azərbaycan ərazilərində məskunlaşıblar. Bunun bir alternativi ola bilər. Azərbaycanın qalan ərazilərinə Türkiyə qoşunları gətirilməlidir. Hakimiyyət deyirsə ki, ərazi bütövlüyümüz bərpa olunub, onda onlar demək istəyirlər ki, biz Dağlıq Qarabağ Azərbaycan ərazisi saymırıq. Bunu açıq ifadə eləsinlər, biz də bilik. Ağdərə rayonunun ərazisini parlamentin qərarı ilə ləğv etmişdik 92-ci ildə. Bizim elə inzibati ərazi vahidimiz yox idi. Putin bir tərəfli qaydada həmin parlamentin qərarını ləğv etdi. Yəni, bu Azərbaycan dövlətçiliyi üçün həqarət deyil nədir? Bir sillə deyil nədir? Azərbaycan dövlətçiliyinin üzünə tüfürmək deyil nədir? Özünə hörmət eləyən heç bir siyasətçi bu təhdiri, bu təhdidi qəbul etməz. Azərbaycan cəmiyyəti bunu susqunluqla qarşılayır. Necə ola bilir ki, erməni 50 min qayıdır, bir nəfər olsun Azərbaycanda ərazilərimizə qayıtmır. Bunun təminatçısı olan qoşunlara, sülhməramlı qoşunlar demək olarmı? Olmaz. Şuşa Azərbaycan xalqınındır. Zəngilan Azərbaycan xalqınındır. Füzuli, Ağdam, Laçın, Cəbrayıl Azərbaycan xalqının torpaqlarıdır. Hakimiyyət nümayəndələrinin deyil. Bugün biznes strukturları yaradırlar orada, bugün orada dükkan açırlar, bazar açırlar.
ora işləməyə aparılan adamların pullarını vermirlər, aldadırlar. Arayı Karutunyan bugün orada ağalıq eləyir, terrorçi. Azərbaycan hakimiyyəti buna susur, göz yumur, danışmır. Azərbaycan ictimaiyyətinin diqqətini başqa tərəfə yönəldir. Əgər siz Azərbaycan dövlətini Rusiyaya təslim etmək xətti götürəcəksinizsə, Azərbaycan xalqı bu müstəmləkə xətti ilə qəbul edilməyib barışmayacaq. Bunu hamı bilsin. Azərbaycan dövlətçiliyi təhlükə altına salan adam xəyanətkar olacaq. Biz 30 ildir müharibə aparmırıq, biz 30 ildir itki vermirik ki, kiminsə taxtının qorunması üçün Azərbaycan müstəqilliyini itirsin. Azərbaycan hakimiyyətinə mən təklif edirəm ki, Bəşər Əsəd yolundan imtina etsinlər. Yetər bu rus başları başımıza çıxartdınız, parlamentə əyləşdirdiniz, hökumətə gətirdiniz, prezident administrasiyasına yığdınız, ordu və digər güc nazirlərimizin daxilinə yerləşdirdiniz. Bunun vaxtı bitib və bu dövlət hakimiyyətin dövləti deyil, bu xalqın dövlətidir. Və xalqın istədiyinə işitsinlər, şəhidlərin ruhuna sayğı ilə yanaşsınlar. Tərtər cinayətini törədən hakimiyyət, korrupsiyanı Azərbaycanda çiçəkləndirən hakimiyyət, 4 milyon insanı Azərbaycandan qovan hakimiyyət, 2 milyon işsiz yaradan hakimiyyət haqqı etmir ki, Azərbaycanın dövlət müstəqilliyini şübhə altına salsın.